Mənim adım Rəşiddir. Neçə ildir burada yaşayırsınız? Bu danışında. Mən də burayam elə. Bax, buranın tarix haqqında nə bilirsiniz? Buranı kimdir? Buranı bizim ata-babadan elə bu şəraitdə qazıblar, bu şəraitdə görmüşük. Bizə də irsi yetişibdir. Böyük babalarımızdan ki, bunlar evləri idilər. Bizə irsi bu şəraitdə yetişibdir. Biz buranı elə bu şəraitdə görmüşük, bəli. Necə olub? Babalarınız niyə görə bax dağların bu hissəsində evlər qurublar? Buranın bir dənə xasiyyətləri var ki, üçün məntəqə sərdisirdi bura. Qış üçün bunlar çox yaxcıdırlar. Sərma bunlara nüfuz eləyə bilməz, soyuq bunlara nüfuz eləyənməz, isti də yayda nüfuz eləyənməz. Yayda kolerdən istifadə eləmərik. Bunlar özləri sərin olarlar. Qışı da havaları isti olar. Çün həm soyuq nüfuz eləyənməz, həm isti, bunların havaları yeksandır, bir havaları olar. Ona xatir, bunları intixab eləyiblər, bunları qazıblar ki, bunlarda yaşayışları rahatlar olsun. Məntəqə sərdisidir bura. Yaşayışları rahatlar olsun. Eləyə bilsinlər ki, ta sərmadan, gərmadan əmanda qalsın. Tarixi nə qədərdir buranın? Tarixi 6000 il bundan qabağınkidir bura. Bir dənə tarix yazıblar, tarixdə 6000 il bundan qabaq nişan veribdir. Burada ancaq türkülər yaşayırdı, azərbaycanlılar yaşayırdı. Hamısı türküdür, azəri zəbandır bunlar, bəli. Bax, bir şey deyəcəm. Məsəl üçün, sizin bu övladlarınız burada böyüyür. Hamı burada necə sonra yer tapa bilir, yerə yaşaya bilirlər? Yoxsa burada, onlar... Üçün çəxrə yerlər azdırlar, aşağılardakı ağacılı yerlər vardır, onlardan işləyirlər. Çoxları da var ki, şəhərlərə gedərlər. Onlar iki sərizdirlər, izafə. Burada dubara birini evi, qızı, oğlu evlənir. Gedər şəhərdə də eləyə bilər, yer alır. Bir dənə da taza burada şəhərək vururlar ki, eləyə bilərlər bundan sonra oradan istifadə eləsinlər. Şəhərə də kuç eləməsinlər. Yəni, bax, evlər, bu evlər sizə nə qədər sərvət gətirir? Turist baxımından cəlb eləyə bilirsiniz? Bunlar turisti bir yerdir, bəli, bəli. Bunların azlı hazır turist çox qəşəkdir, çox yaxşıdır. Məsəl üçün, neçəyə buranı kiraya verirsiniz? Gecəsini təqribən 40 tümənə, 50 tümənə. Yəni, dollarla nə qədər eləyə? Dollarla təqribən hər 10 dolarımız olar, 45 tümən, düzdür. Hərsa 10 dolları. 10 dolar. Yəni, bir gecəsin 10 dollara. Bəli, bəli.